Geri bir çalışmanı həll edək. Tili A olan kubun tepe nöqtəsindən diagonalına qədər məsafəni tapın. Olsun kubun diagonalı. İxtiyari bir tepe nöqtəsi. Tutaq ki, D tepe nöqtəsindən diagonalına qədər məsafəni tapmaq üçün getirib burada belə bir üç bucaq yaradırıq. Həmin üç bucağın hündürlüyü kubun tepə nöqtəsindən diagonalına qədər məsafə olacaqdır. Yəni işləyəcəyik belə bir üç bucaq üzərində və növünə görə bu üç bucaq düz bucaqlı üç bucaqdır. Üç perpendikulyar teoreminə görə bura 90 dərəcəli bucağını da gətirir. Tili A-dırsa, baxın AD1 qarşı üzün diagonalıdır. Kubun üzləri kvadrat olduğundan AD1 tili A olan kubun bir üzünün diagonalı rol oynayır. Yəni A kökdə 2-dir. Buradakı SD1 kubun tilidir, S1D1. O da ilə A-ya bərabərdir. Və AS1 kubun öz diagonalıdır. Kubun diagonalı tərəfinin kökdə 3 mislinə bərabərdir. Mənə lazımdır D1H-ı araşdırım. D1H həmin düz bucaqlı üç bucaqda hündürlük rol oynayır. Necə deyirik düz bucaqlı üç bucaqda? Katetlər AB, hipotenuz CD-sə, hipotenuza çəkilmiş hündürlük, katetləri hasilinin hipotenuzu olan nisbətidir. Yəni, AD1 vurulsun C1D1, bölünsün C1A. A vurulsun, A kökdə 2, bölünsün A kökdə 3. Sürət məxrəcdə alarıq, ixtisar aparsaq və irrasionallıqdan azad etsək, sürət və məxrəci kökdə 3-ə vursaq, kökdə 3-ü də kökdə 3-ə vururam. Cevabımız olur A kökdə 6 bölünsün 3. Belə bir tapşırığa baxaq. Tili A olan kubun diagonalından onu kəsməyin tilə qədər məsafəni tapın. Tili A-dırsa, diqqət yetirsək diagonal AC1 olsun və onu birinci kəsənlərə diqqət yetirin. C1-D1 kəsir. B1-C1-də kəsir. Baxın, bu da kəsir, düzdür mü? Bir də bu ucudan, fikir verin A təpəsindən, AB kəsir, A1, A kəsir, A, D kəsir. Kəsməyən rənglənmədiklərimdir. Misal üçün, CD daha yaxşı görünür. CD-yə qədər məsafəni tapaq. CD ilə AC1 çarpaz. Çarpaz düz xətlərdir. Çarpaz düz xətlər arasındakı məsafəni necə tapacaq? Baxın, həmin düz xət parçalarının tam orta nöqtəsini götürürəm. Onları gətirib bu cür birləşdirəcəm. Bura bir M yazıram. Burada bir O. O, M həmin çarpaz düz xətlər arasındakı məsafə olacaqdır. Onu tapmaq üçün A1-dən bir perpendikulyar yendirirəm. Və həmin nöqtəni gətirib M ilə birləşdirəcəm. Burada bir N nöqtəsi olsun. İşləyəcəm, belə bir rəngləyə bilsəm. Baxın, belə bir üç bucaq üzərində. Bu düz bucaqlı üç bucaqdır. A1, N diagonalların kəsişmə nöqtəsindən üzə qədər məsafədir. Til A-dırsa, həmin o A1, O1. Til A-dırsa, həmin o O, N A bölünsün 2-dir. N, M, yəni diagonalların kəsişmə nöqtəsindən kubun üzərinə qədər məsafə tilinin yarısıdır. NM oturacağın daxilə çəkmiş çevrənin radiusuna bərabərdir. O da tilin yarısına bərabərdir. Bu da A bölü 2-dir. Alındı mı bərabər yanlı düz bucaqlı üç bucaq? Onda O, M, A kökdə 2 böl 2-dir. Hipotenuz katetin kökdə 2 mislindən bərabərdir.